Keklikli Kefes. Ünlü tacih yazarı Timur Zülfügarov'un Eyn adlı piyesi esasında radyo tamaşa. Hazret, yaşamaktan bezdim, hükmranlıktan yoruldum, acele müntezirim. Sehrada teşne kimi ölüme susadım. Ama köhne kişilerin sözü hakmış Hazret. Ölüme ne var, can vermeyi olmaya. Ölüm benim kurumuş ayağımda fırsat gözlüyor. Atlıca ataylarım kimi puskudadı. Hey Hazreti Beydullah, bütün küreyi erz emrime tabiydi. Ancak gel ki öz ayağım sözüme bakmır. Yeniden düşman okları tekin ot tutup yanır. Yakin yağış yağacak. Belki ölümdü gelen. Hazret, sen necan? Ölümden korkursan? Ölümden korkmayan var mı ki kıble-i alem? Yeryüzünde her ne var hamısı, hatta peygamberler de ruhun ölümsüzlüğünü bilseler de ölümden korkublar. Ben adi bir döyüşçüyüm ve ben ebedene inanmıram. Ölümden de korkum yoktu. Ne de ki ondan o yana zulmetti. Bu dünyadaki ancak cismimizdi. Bu dünya kan gölüdü, könül yarasıdı. Acısı ağrısı sevinçten çoktu. O dünyanı ise peygamber özünden uydurup, ömür bu dünyadaki gözyaşı içindeki gülüştü, ağrımızdı. Onu da hiç kez tek başına yaşamak istemiş. Bak ben bu ağrı acını enine uzununa paylamışam. Hıncımı, acığımı hamıdan çıkmışam. Bütün milletlerden, halklardan. Ama bu mene hiç teselli olup mu? Fayda verip mi denen? Niye beleyem? Belki aklım çaşıp peygamberle ne işim? Ay ay, ben deli olmuşum. Hazret, kimseden mene elac eleyebilmez. Bizim tabipler tabibi Fezlullah Tebrizi alışıp yanan canımı serinletmek istedi. Sineme, alnıma buz koydu. Ama ne faydası? Saltanatımın cemi karını buzunu yıksam bile, Hazret, aldığım şehirler tekin. O alışıp yanan kentler, obalar tekin. Yanıp yumağa dönmüş vücuduma zerrece kar elemez. Bu ne ağrıdı? Oddu od. Eğer peygamber de ben çeken meşakkati çekseydi, tanrısına ters bakardı. Bəli, öz bendesine bu boyda azap gönderen feleğe kargıyardı. Kargıyardı Hazret. Estağfurullah. Kaş kulağım kar oluydu, bu sözleri eşitmeyeydim ya hükümdar. Ağrı size dehşetli sözler dedirtir. Asili eliyirsiniz. Ağrıyan vücudunuz, kalbinizi, aklınızı eşitmiş. Korkuram. Tövbe estağfurullah. Allah Ta'ala'nın gazabına gelesiz. Bismillah getirin kıble-i alem.
Bismillah getirin. Elə bil taxtın həndəvərində cin şeytan hərlənir qibləyi aləm. Ah, həzrət. Şeytan taxta əyləşib, həzrət. Şeytanın qılçası göyüm göyüm göynür. Yağış mı yağacaq? Ya leysan tökəcək. Bəlkə əcəldi gəlir, hə? Tez gələydi kaş. Həzrət, həzrət, mən bu ağrıdan cana doymuşam. Ləzzətlə ölmək istəyirəm. Özü də tez. Bugün Bibi xanım məscidinə vardım. Dua elədim. Allahdan becid ölüm istədim. O azman məsciddə təkcə mən idim. Yek hökmüdar. Məscidə Hind xalıları döşənmişdi. Salamat ayağımı xalıya çırpanda havaya işıqda aşkarca sezilən toz qalxdı. Bax, insanlar mənim ayağımın tozudur. Mən müstəbit Cahangin. İnsanlar çöl sıçanı kimi qorxaqdır. Məndən qorxurlar. Mənsə bu qorxunun özündən də bezmişəm. Ölmək istəyirəm. Qarşımda iki qat eylən qamətlərdən bezdim daha. Gözüm üzümə şax dirənən qıpıqsız bir göz axtarır. Həzrət, hər bir məmləkətdə cəsur həqiqət hökmdarın üzünə şax deyən heç olmasa bir nəfər adam olmalıdır, həzrət. Yoxsa yaşamalıdır, hökmranlıq da bezdirir. Ey dadı bidad, yəni bu boyda səltənətdə bir beləsi yoxdur. Doğrudan mı? İyidlərin kökü kəsilib. Əgər belədirsə, onda səhv heyf. Mən başımı qoyan kimi bu azman səltənət xarlanmış Xarəzm qarpızı kimi paramparça olacaq. Səhv heyf. Yox, yox. Daraldım, içim bulanır, həzrət. Yəni doğrudan hamısı gözü qıpıq, lal dinməz. Hanı səltənətimin ər oğulları, hanı? Heç olmasa birini tap, gətir. Birisi var. Kimdi? Bir. Görüm onu. Bəlkə anamda verdim. Şair Xoca Hafiz. Səltənətin yeganə cəsur adamı. Həzrət, harası cəsurdu, ay həzrət? O bir qəzəl qoşub. Nə mənə? Mehtab üzlü rəqsanəyə, kənizinizə. Hansı şair o kəniz gözəlləri vəsf etməyib ki? İdli, buna mı deyirsən? Bu vəsfi hal o cür deyil. Cürətə bax ki, Hafiz rəqsanənin gözəlliyini sizin Səmərqədlə, Buxara ilə müqayisə eləyir. O vəsfiyyədə belə bir beyt də var. Əgər ol türkü şirazı bizə lütf etsə pünhanı, o hindu xalinə verirəm Səmərqəndi, Buxaranı. Əgər ol
Türk-i Şirazi, bize lütfet sepinhanı, o Hindu haline verrem Semerkendi, Buharanı. Bəli, bəli qibli aləm. İndi bu qəzəl Semerkənddə, Buxarada hamının dilindədir. Küçədə, bazarda, toyda, şüləndə oxunur. Odur ki, cəmat, yer üzünün paytaxtı, böyük Semerkəndin gözəlliyi, təmizliyi barədə düşünmür. O səbəbdən ayağınız altına sərilən xalılardan toz qopur. Ona görə Buxaranın, Semerkəndin mübarək günbəzlərinə toz qonur. Müğənniyə, rəqqasəyə, onun xalına uyulan yerdə əmr sayılmaz. Böyük kiçik yaddan çıxar, xeyir bərəkət qaçar. Hafizin dərdədir, bilməmiş olmazsan. Semerkənd bazarında qəzəl oxuyurdu. Fərraşlara dedim, tutub saraya gətirsinlər. Həzrət, sən buyruq qulusan, özü də əcəbindən. Ürəyimdən keçənlər dilimə gəlməmiş, əvvəlcədən oxuyursan. Əzaba qorxmursan, hə? Günlərin bir günü əmr elərəm, sənin həddindən artıq ayır-sayır kəlləni bədənindən ayrılar. Bilirsənmi, qul hökümdar sirrindən agah olanda o qapqaranlıq niyyət quyusuna baş vuranda başından olar? Başından müğayət ol, mənim sadiq həzrətim. Hökümdara sədaqət elə xəyanət qədər xatalı şeydi. Fikir vermisən? Bəzən adam onun qabağında quyruq buluyan, ona yalmanan sümsüy tulanı təpiklə vurmaq istəyir. Düzdürmü, həzrət? Ürəyindən belə şey keçibmi? Ey dünyanın yiyəsi, belə bir qədim məsəl var. Deyir, sərsəmlə bəhməz içincə, ağıllı ilə daş daşı. Əgər başım sənin qılıncınla bədənimdən ayrılacaqsa, yenə xoş ki, bu dünyada tək sənin qabağında eləcək. O dünyada da... Yenə o dünyadan danışırsan, tələsmə. Hələ bu dünyada biraz da dövran sürək, İşlərimizi tamama yetirək yürək. Yoxsa mənim yanımda günün pis geçir, hə? Mən sənə həmişə mərhəmət göstərmişəm, Həzrət. Yadında mı bir vaxt sən də məni qarğıyırdın? Bu o vaxtıydı ki, Mavərin nəhrin cəmi müqəddəs imamları, şeyxləri məscidlərdə mənə duaçıydı. Çünki mən onları hər cürə nifardan, çapqınlardan qoruyurdum. Sənsə cəmaatın arasında deyinirdin, Teymur qan içən türkdü, Teymur qan içən türkdü. Nə qədər milləti qılıncdan geçirdi, dua alqış onun harasına yaraşır. Amma Allah Teala sənə körk elədi, Həzrət Übeydullah. Yuxuda peyğəmbəri gördün, gördün mənimlə yanaşı dayanıb. Yadındadır? Yadımdadır. Yadımdadır qibli aləm. Yuxuda mən Peyğəmbər əleyhissalama 3 dəfə baş əydim. Məhəl qoymadı. Pərt olub söylədim: Ey Allahın rəsulu, Teymur qan içəndir, dünyanı qırıb çatıb. Mənsə şəriətin quluyam. İndi bu nə sirdir? O qəbulundu, mənsə yox. Allahın rəsulu qayıtdı ki, düzdür, Teymurun hökmü ilə minlərlə Allah bəndəsi məhv olub. Amma o, şeyxlərə və Həzrəti Fatimənin nəslindən olanlara dərin ehtiram bəsləyib. Günahı böyükdür, savabın Allah bilər. Amma
xəlayiq gərəkdi ki, hökmdarına duası olsun. Yuxum elə həman sabah saraya gəlib sizə nəql elədim. Hazret, hə? Mən ağzından çıxan o lafın üstündən səni bağışladım. Başını bədənindən üzərdim, üzmədim. Üstəlik, Anxoy şəhərini də bağça bazarı ilə peşkəş elədim sənə. Əmrimdən xəbərdarsan. Demişəm, öləndə mənim yanımda bastırsınlar səni. Bəli, mənim mərhəmətim səltənətim kimi hədsiz hüdudsuzdur. Mənə topal deyirlər. Amma mən bütün qeyri topallar, şikəstlər kimi əzazil deyiləm. Düzdür, mənim ürəyimdə qılınç tutan biləyim kimi bərkib, taxtacımın dövrəsinə isə təkcə qılınç çalan əlləri yox, zəki olan ərləri yığmışam. Şairlər, memarlar, mənəccimlər, onları əzərdim, ancaq əzmədim. Əksinə, qızıla, gümüşə tutdum. İnsanlar qızıla yaman hərisdi. İlla da münəccimlər. Həzrət, bəlkə sən biləsən, qızıl görəndə bu münəccimlərin gözləri niyə belə alışıb yanır, ha? Bəlkə qızılın parıltısı onlara ulduzların əbədən işığı kimi gəlir. Münəccimlər, münəccimlər, köstəbək kimi başlarını göyə qovzayıb yerin nazı nemətini fikirləşirlər. Xilqət, Həzrət, dostum, mətləbdən uzağa düşdük. De şair Hafiz gəlsin. Qocalmısan şair, yaman qocalmısan şair Hafiz. Şeirlə qocalıq heç tutmur axı, kəhəratla tısbağa kimi. Ömür yaşandıqca gödələr, söz söyləndikcə. Sən ki öz nəğməni özün oxuyursan, bəs qəfəsdəki kəklik nəyinə lazım? Özün güclə gəzirsən, bu kəklikli qəfəsi neynirsən? Ha? Ha, onu mənə mi gətirmişsən? Əslində bilirsənmi, şair gərək qocalana qədər yaşamasın. Ey böyük hökmdar, sözündə həqiqət var. Sənin mübarək məmləkətində qocalmaq hər adama qismət olmur. Səd Həzər mənim qismətimmiş. At dönüb olub tısbağa. İndi hərdən bir ötürəm. Mən susanda əsur düşən bu kəkliyim oxuyur. Mən sənin məmləkətində kəklik qəfəsdə, ikimizin də nəğməsi birdir. Nədir o nəğmə? Azadlıq nəğməsi, hür olmaq arzusu. Azadlıq nəğməsi möhnətdə daha şirin olur şair. Kəklik qəfəsdə daha yaxşı cəh-cəh vurar. Nəinki asudə, sənin də nəğməkar könlünə zindan məlhəmdir. Zirzəmidən səsi daha gür gələr şairin.
köhne kişiler düz deyib. Əzazil hökmüdar xoşlayar ki, qulları azadəliyi vəsf eləsin. Belə bir türk məsəli də var. Kim ki azadədir, onun fikri zindandadır. Kim ki zindandadır, onun fikri zikri azadədir. Qocalmışam, qəfəsdəki kəklik kimi ötməkdən yorulmuşam. Məğmun könülsüz nəğmələr usandırıb məni, ey ulu əmir. Belə getsə, məmləkətində nəğməkar qalan deyil. Bu qəfəsdəkindən qeyri. Axır ki, bu boyda məmləkətdə qabağıma çıxan bir mərd adam tapıldı. Axır ki, mən bu qara dinməz səltənətimdə bir düz söz eşitdim. Danış şair, danış, danış, gündüzlərim bayquşu. Səmuma, səhraya qarşı çıxan qum dənəsi, qan-qan deyən atlı qoşuna meydan oxuyan payı piyada, biçarə dərviş, danış. Mən də bu boyda səltənətdə təkəm şair, tək şərəllə beş deyən səltənət elə özü boyda ölümdür. Haqqı demək bu qədər mi çətindir, zordur şair. Hə, eləsini mən ölümün əlindən alıb buraxardım. Deyərdim, çıx get, azadsan. Amma mən zülm etdikcə bir kimsə məni yamanlamadı. Bircəsində cəsarət görmədim. Ürəyim bulanır. Şair, tənhalı boğur məni. Nə yaxşı ki bu dünyada sən çıxdın qarşıma bugün. Söylə, ürəyindən keçəni de. Qorxma Hafiz, üzümə de. Aldanma ki, şair sözü əlbəttə yalandır deyən Füzulisi var türkün. Mən bir nəğməkaram ya hökmdar. Kəklik bəbrin pəncəsində nə edə bilər? Əcəl nəğməsini oxumaqdan başqa çarəsi mi var? Hafiz, mavərinlərdə bu uçsuz bucaqsız səltənətimdə xalq sənin nəğmələrini oxuyur. Özlərinin mən boyda əmirini, qibləyi aləmini yaddan çıxara-çıxara hey səndən deyirlər. Sənin azad xahların oxuyur, mənimsə kekli xalqım zü tutur. Sənin nəğmələrin xatalıdır. Boğazlarına kəndir salıb dar ağacından asmaq yaxud boynunu qılıncla vurmaq olmaz. Hafiz, axırıncı dəfə oxu görüm, qorxma. Qəzəbim kimi mərhəmətimin də həddi-hüdudu yoxdur. Oxu, Hafiz, oxu o məşhur qəzəlini, oxu. Əgər ol türk-ü şirazi, bizə lütf etsə pünhanı, bu hindu xalinə verirəm Səmərqəndi buxaranı. Gətir saqi, içək badə, kənar ol ahu həsrətdən. İnan cənnətdə tapmazsan bu gül açmış müsəllanı. Həzər bu fəqir könlümə qovğa salan gözəllərdən. Alıbdır könlümü əldən necə türk aldı yərmanı. Bizim bu natamam eşqin nədir nəf'i gözəl yarə?
bəzər mi rəngilə bir kəs məyər gülşəndərə nanı? Bilirdim Yusifin hüsnü tükənməz iqtidar ilə, ki rüsva eyliyər bir gün cəhan içrə Züleyxanı. Acı sözlər şirin ləbdən mənim üçün nuş olur cana, onun tək şəhdü şəkər yox, dolana küllü cəhanı. Qulaq ver bu sözə, çün cəhan dildə hakiməm mən, cavanlar can ilə dinlər könüldən gələn nidanı. Gözəl mi söylədin Hafiz, sözün dürri ilə göhərdir, müdam göylər nisar etsin ona zər tək Süreyyanı. Bəyər ol türkişi razi, bizə lütf etsə pünhanı, o hindu xalinə verirəm Səmərqəndi, Buxaranı. Ələ 9-cu əsrdə Şeyx Əbu Bəkir Məhəmməd eşqi müşkül mərəz saymışdı. Özü də bu xəstəlikdən yaxa qurtarmaq üçün belə dərmanlar məsləhət görürdü. Oruç tutmaq, ağır vəzində yük daşımaq, uzun müddətli səyahətə çıxıb yorulmaq. Ağlım kəsəndən bu dava dərmanla müalicə olunuram. Saçsaq qalım ağarıb, amma yenə də bu dərdə müptəlayam. Məhəbbət əlacı olmayan mərəzdir. Şeyx Əbu Bəkir fərli təbib deyilmiş. İl qırmızı donuz üstündə tərpənəndə ömrünün 66-cı hökümdarlığının 22-ci ilində 7-ci ayın 12-ci günü Xaqan Çingiz Xan dünyadan köçdü. Arqamakları böyük bir arabaya qoşdular. Arabanın içində hökümdarın nəşi. Kulu getey bahadır nərə çəkdi ki, ey ulu Xaqan, sən də mi ölüm arabasına yük oldun? Bəli, acı gerçək budur ki, oldu. Xaqan Çingiz deyərmiş ki, qurulu şəhərləri, bir də yuvaları görməyə gözüm yoxdur. Onları yerlə yeksan edərdi. Köçərinin ancaq atının yurd yuvası var. Məndən hündür olan ancaq papağımdır. Yox, Xaqan. Yox. Yox, Xaqan. Yox. Səndən, sənin papağından da yuxarıda Allah var. Səmərqəndi daşdan mən tikmişəm. Qoy türbəm məqbərəm olsun. Dünyanın hər yerindən ustalar, sənətkarlar gətirdim. Onlar Səmərqəndi naxış-naxış hörüb, yaradıb ortaya çıxardılar. Mən öləcəm, Səmərqənd qalacaq. İtib batmayan daşdan yadigarım Xaqan Çingiz, sən ancaq vuruş atlarına güvənirdin. Sənin o bədoy köpüklü atların torpağa qarışdı getdi. Hanı sənin yer üzündə izin Xaqan? Amma mən özündən sonra ilahi gözəlliyə bürünmüş Səmərqəndimi qoyub gedirəm. Şəhərində firuzeyi qübbələrin sayı hesabı varmı? Hərəsi bir tamaşadır. Tayı bərabəri olmayan bir tamaşa. Ey hökmdar, rüzgar daşı da ova ova yerlə bir eləyir, öldürür. Bu fani dünyada qalan yalnız yaxşılıqdır. Ay yazır dilənçi,
Söz bazarının nəğməkarı, mən ilahi Səmərqəndi, mübarək Buxaranı süsləmək, bəzəmək üçün dünyanın ləl cəvahiratını xərclədim, bütün ömrümü sərf elədim. Sənsə gör nə deyirsən, Səmərqəndi, Buxaranı bağışlaram onun qara xalına. Sözə bax, Kürrə-i Ərzin bir cüt ən zəngin şəhərini hansısa ötəki yalançı qara xalamı dəyişmək istəyirsən, qoca miskin? Hə? Bu cür sözü dilinə gətirməyə necə cürət edə bilirsən? Hardandı bu səxavət səndə? Nəyinə güvənib deyirsən bu sözü, hə? Ya hökmdar, mən elə bu cür gərəksiz səxavət yiyəsi olduğum üçün həm miskinəm, həm də dilənçi. Baxaq demirlər ki, kasıbın səxavəti dövlətlinin isə xəsisliyi olmazsa tən gələrdilər. Xoca Hafiz, yaxşı, de görüm, şəninə qəzəl quşduğun, xalına bu boyda qiymət qoyduğun o qızı heç görübsənmi? Xeyr, xeyr, görməmişəm. Elə görmədiyin üçün də ona nəğmə qoşuram. Fatihlər hərb həvəsi ilə, şairlərsə xəyaldakı kəsi ilə gün keçirərlər. Onda həmin xal olsun peşkəşin, daha doğrusu xəyalındakı kəs. Onda susacaqsan, öz nəğmələrinlə bir daha mənim qullarımı girinc eləməzsən, onların öz qibləyi aləminə, bu dünyanın günəşinə, müqəddəs sevgisinə mane olmazsan. Hey, qoy o xallı gözəli gətirsinlər. Kimdi, nəçidi, heç yadımda deyil. Mənim bu boyda hərəm xanımda o qədər qətran xallı gözəl var ki, sədhev, sədhev cavanlıq, heyhat. İndi yataqda mən əcəl gəzirəm. Ağlımdakı ilə odur, başımda hər şey, oda qaladığım, yağmaladığım, qalaların divarlarını sancdığım kəllələr kimi qan qoxulu tüstü içindədir. Nəysə, Həzrət, qoy o xatını, xalı özündən qiymətli Şirazlı türk gözəlini gətirsinlər. Baxaq, sonra da bu ağılsız şairin səxavətinə qiymət verək. Nuru getmiş gözlərimi qamaşdıran atəş dolu nura, şəfəqə bax, xala bax, qüdrətdən yaranıbmı ya Rəbbi? Mənim ölgün misralarım bu füsünkar gözəlliyin qarşısında aciz deyilmi? Ya əmir, sənin əbədi saydığın o cansız daş minarələr bu həyat dolu qaynar çeşmənin yanında nədir ki? Ən dəbdəbəli ölüm belə sadə bir insan ömründən dəyərsiz deyilmi? Şair, istədiyin bu idi? Bəli, ya əmir. İndi mənim yorğun könlümü sustursan da, o şeylər ki sən nəzmə çəkirsən, xəyal edirsən, nə qədər istəsən. Çünki mən şair deyiləm, Əmir Teymuram, Xudavəndi aləm, Teymur,
köle milletler serkarı. Eşarlık olmazların, bilinmezlerin hülyasını kurmaqdı. Mənimse her şeyim var. Gördüğün bu cahan mənə yenilib. Göydü Allah'tı, yerde mən. Dür kimi sözlerdi. Gerek bunları qələmə alam ki gələcək nesillerdə agah olsun. Hələ mövcud olmayan nesillerdənsə yan yörəmizdəki cəmaatın halına yansaq pis olmaz mı? Böyük əmirlər həmişə sabahları fikirləşib və bugünküləri yaddan çıxarıblar. Adın nədir? Qibli-i aləm, adım Rəqsanədir. Məni Şirazdan gətiriblər. Gözlərin qədim soğudu qızlarının gözü təkin mavidir. Mənim sarayımda beləsi çoxdur. Amma sən düz deyirsən, şair. Bəlayı eşk dəhşətdir. Gözəl fəlakətdir. Mən də belə bir eşk bəlasına düşmüşdüm. Lap çoxdan, cavan yaşlarımdı. Mən başımın dəstəsiylə İlqar qışdağının yanından keçirdim. Gördüm tarlanın ortasında elə bil ay parçasıdır. Qətran, qıvrım saçları vardı, çiyninə tökülmüşdü. Atımı axmızladım, dönüb qızın qarşısını kestim. Mavi gözləri süzülüb gedirdi. Soruşdum, sən kimsən, haralısan, ismin? Dedi, çox diyalıyam. Qədim ulu torpaqlardan sənin məhəbbətinəm. Soğdiya, əcdədlərimin unudulmuş torpağı. Odlu baxışları, mavi gözləri hələ də gözümün önündədir. Mən qızdan ayrılıb öz şahanə atıma minib getdim. O isə çölün ortasında dayanıb durmuşdu. Kürrəyi ərzin sahibi olan mən, Əmir Qurağan Cahangir. O isə adi bir dehqan qızı. De, unuttun mu gözləri? Sonra əyanlarımı da göndərdim o çöllüyə. Axtarsınlar deyə onu. Gördüm deyən olmadı. Rəqsanı. Mənim kənizim, de görüm, sənin gözlərin niyə belə sütül sümbül rəngindədir? Həmən soğdiyalı qızın gözləri kimi maviyə çalan yaşıl. Bilmirəm, qibli aləm, amma mənim danam yaz vaxtı bu yam yaşıl zəmlərin içində gəzməyi çox xoşlayarmış. Hərdən deyərdi, zümrüd gözlərinin rəngi o zəmlərdəndir. Anam da elə o yerlərdəndir. Soğdiyalıdır. Amma yarab, yoxsa hökmdar aradığı gözəlin qızını kəniz edib özünə? De görüm, sən mənim məhrəmimə. Xeyr, xeyr, mənim hökmdarım, gətirilməmişəm. Allah Teala səni də məni də günahdan hifz edib. Şair. Bəli. Mən sənə ətirli, növrəstən übar, dərilib qoxlanmamış bir çiçək bağışlayıram. Al, o sənindir. O sənin istəyindir. İstədiyin xala sahib ol. Amma mənim Səmərqəndimlə də, Buxaramla da işin olmasın. Qoy özümə qalsın. Səxavətin böyüklüyünə bax. İndən belə sahibin budur, Xoca Hafiz. Ged onunla, arvadı, qaravaşı, qulluqçusu ol. Ölənə qədər, öləndən sonra da. Ged, Rəqsanə, ged. Mənim ağam, bugündən ölən günənəcə
kölənizəm. Bunlara bir cüt haltəkin atı, bir de qızıl toğra ver ki, mənim səltənətimdə Mavərən Nəhr və Turanda, Azərbaycan və Mazandaranda, Gilanda, Şirvanda, Arranda və Gürcüstanda, Diyarbəkirdə, Rumda və Suriyada bütün yollar onların üzünə açıq olsun. Salamat qal, ey böyük əmir. Sənin səxavətin səltənətindən də böyükdür. Sən öz istəyinə, Qaraxalına yetiş, Hafiz. Mənim Səmərqəndimə, Buxarama dəymə. Rəqsana, gerçəkdən mənimlə getməyə könül rizan varmı? Əlbəttə, ağam mənim. Bil ki, bugündən didərginlərik. Səmərqəndin, Buxaranın mübarək qapılarından varid olmaq bizə bir də qismət olmayacaq. Bəli, böyük şair, bu sənin seçimindir. Bugündən bu azman şəhərlərin 12 darvazası üzünüzə bir yolluq bağlanacaq. Lütfün artıq olsun, ya əmir. Allaha əmanət olun. Şair, dütarını da qəfəsdəki dustaq çəkiliyini apar. Sənin cavan arvadın indən belə sənə qəfəs olacaq. İndi qəzəl oxu görüm, necə oxuyursan. Əlvida çəklik. Bidad, Hafiz bu məhəbbət çeşməsində çabalayıb boğulacaq və beləcə nəğməsi əbədən susacaq. Şirin, tox, darıxdırıcı güzəran onun axırına çıxacaq. Gecikmiş məhəbbət onun boğazından yapışacaq. Onun xatalı nəğməsi də xittəyində qalacaq. Təkcə kəklik, o qəfəsdəki səfəy kəklik mənim bu lal kar səltənətimdə oxuyacaq. Oxuyacaq, boğazını yırtacaq. Amma ki fayda, əgər ol türk işi razı, bizə lütfetsə pünhanı, o hindu xalinə verirəm Səmərqəndi, Buxaranı. Səmərqəndi, Buxaranı. Başımın ağası, ey böyük şair, yatıb yuxuma girməzdi ki, bax gələcək, sizə kəniz olacam. Cahanda Əmir Teymurun mərhəməti böyükmüş. Mənim sevgili yarım, ömrüm boyu səni gəzib aradım, axır ki tapdım. Olsun ki gecdən gec, indi əldən düşmüş bir qocanın məhəbbəti axı sənin nəyinə lazımdır? Eşqin odu nəğməmi yandırıb dilimi sustursa, cəmaata kim təskinlik verər? Şair xalqın danışan dilidir. Şairsiz xalq laldır, kardır. Ey böyük şair, mən Soqçı qızıyam. Mən öz ərləri ilə birgə torpağa gömülən o qədim qadınlar kimi sizlə bahəm. Mən
mezara girmeye hazıram. Hem bu dünyada hem de o biri dünyada sizin hizmetinizde durmak benim için secdedir. Yok benim güzelim, yok. Sen gel bu koca şahidi dinle. Ey benim nübar gönçüm, götür bu koşa köhleni, senin olsun. Xaqan Temur'un verdiği kızıl tuğranı da bərk saxla, dadına çatar. Öz doğma yurduna, Şiraz'a qayıt. Seni azad elədim. Uğurun xeyrə qənşər, ey mənim incə ruhlu məhbubum, elinizə qayıt. Ata ananın üzünü güldür. Bəs siz? Qayıdıram Səmərqəndə. Əmir Temur'un qəzəbi soyusa, innən belə də xalqım, elim obam üçün ötəsiyəm. Əmir Temur sizi sağ buraxmaz. Şair öz canını havaqsa, öz sözünə qurban verməlidir. Onda nəğmənin özü də həmişə cavan qalar. Ana uşaq üstə ölsə də, körpəsini el böyüdər. Nəğmə də elədi. Odur ki, üzülmə, ey mənim mavi gözlü qətran xallı diləyim. Cəmi bir neçə anlığa gözlərimə görünüb mənə səadət bəxş elədin. İndisə bu atlar səni məndən alacaq. Amma necə də bəxtə vermişəm. Bu eşq bir göz qırpımında zühr eləyib, o andaca gözdən itmiş olsa da. Özünüz öz arzu kamınızdan könüllü imtina elədiniz. Bu çapar atlar diləyinizi əlinizdən həmişəlik alıb aparacaq. Olsun Rəqsana, al, mənim kəkliyimi də özünlə apar. Hər dəfə oxuyanda məni sənin yadına salacaq. Şiraza çatan kimi onu qəfəsdən aç burax. Qoy asudə gəzib asudə dolaşsın. Əlvida ey mənim qönçə dəhanlım, əl çatmaz könül simsarım, qətran xallım. Əlvida. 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 Ey böyük nəğməkarım. Əlvida. Əgər o Türk Şirazi bizə lütfetsə pünhanı, o Hindu halinə verirəm Səmərqəndi, Buxaranı. Siz radyo tiyatrında ünlü tacih yazarı Timur Zülfüqarov'un Kəklikli Qəfəs piyesi əsasında Eyn adlı tamaşanı dinlədiniz. İştirak edirdilər Əmir Teymur, Nureddin Mehdixanlı, Xoca Hafiz, Azad Şükürov, Həzrət Ubeydullah, Şövqi Hüseynov, Rəqsanə, Rüsalə Məmmədzadə. Tamaşanın rejissoru Leyla Qarayeva, redaktoru Şəfəq Sultan Əlixanlıdır.